Vətən müharibəsindən sonra korrupsiyaya bulaşmış və siyasi rüşvətxorluğun alətinə çevrilmiş bəzi siyasətçilər və eləcə də beynəlxalq institutlar həqiqətdən uzaq və reallıqları təhrif edən yanaşma sərgiləyirdilər və onlardan aşpa məhz Azərbaycana qarşı qərəzli və ikili standartların bariz nümunəsi olan addımları ilə diqqət çəkirdi. Eyni zamanda Azərbaycan nümayəndə heyətinin səsinin dondurulması ilə bağlı qaldırılan təşəbbüs əlbəttə ki, qanunun aliliyi və insan haqları ilə məşğul olan bir təşkilat üçün utanc vericidir. Və məhz bu xüsusda Aşpadakı Azərbaycan nümayəndə heyəti bu qurumda fəaliyyətini qeyri-müəyyən müddətə dayandırıb və yayılan bəyanat da konkret və eləcə də ciddi arqumentləşdirilmiş yanaşmanı özündə əks etdirir və Azərbaycanın milli maraqlarını da göstərir. Çünki biz işğala məruz qalan, 1 milyon qaçqın və məcburi köçkün olan əraziləri dağıdılan, barbarlıq və vandalizmə məruz qalan dövlətik. Azərbaycan tərəfi 2001-ci ildə bu təşkilata üzv olanda böyük ümidlər var idi ki, bu təşkilat pozulmuş insan haqlarının bərpası istiqamətində praktiki addımlar atacaq. Azərbaycan beynəlxalq hüququ bərqərar eləyəcək, ədalət bərqərar olunacaq. Təəssüflər olsun ki, 19 il ərzində bu təşkilat tərəfindən yalnız növbətçi bəyanatlar səsləndirildi, heç bir əməli iş görülmədi və məhz Azərbaycan dövləti hərbi siyasi yollarla işğala, təcavüzə və zorakılığa son qoydu. Azərbaycan tərəfi işğal dövründə Aşpada pozulmuş vətəndaşlarımızın hüquqlarının bərpası və işğal faktının aradan qaldırılması ilə bağlı çıxış eləyəndə bizim deputatlara bildirirdilər ki, Aşpa münaqişələrin həlli üçün uyğun təşkilat deyil və maraqlı tərəfi məsələnin bundan ibarətdir ki, bugün bu təşkilat məhz bir sıra ölkəmizə qarşı çirkin kampaniyaların bir alətinə çevrilir, ölkəmizə qarşı qərəzli proseslərin başında dayanır. Azərbaycan nümayəndə heyətinin Aşpadakı fəaliyyətini dayandırması və qeyri-müəyyən müddətə bu təşkilatda iştirakın dayandırılması çox doğru bir addım kimi atılmışdır və mən belə qənaətdəyim ki, Azərbaycan öz prinsipial mövqeyini yenidən nümayiş etdirdi. Heç bir dövlət, heç bir beynəlxalq institut Azərbaycanla təhdid, zorakılıq və aqressiya dilində danışa bilməz, bu təfəkkürdən çıxış edə bilməz. Azərbaycan güclü dövlətdir və siyasi iradə nümayiş etdirir.